Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Muxtar Respublikası ile sərhəddə Ermənistan Silahlı Qüvvələrinin qoşun hissələrinin cəmləşməsi müşahidə olunur. Qafqaz İnfo xəbər verir ki, bununla bağlı görüntüləri Kaliber yayıb. Kadrlarda uzun avtomobil ve hərbi texnika karvanı, eləcə də hərbiçilər dəstəsi görünür. Bu fakt İrəvanın ölkəmizə qarşı növbəti hərbi təxribata hazırlaşdığını bir daha sübut edir.